ATV telekanalında yayımlanan Bizimlə Sən proqramında kövrək anları yaşanıb. Belə ki, Süreyya və İbrahim adlı cütlük efirə gələrək körpə qızlarının skaliozdan müalicə olunması üçün yardım istəyiblər. Aparıcı Zaur Baxşəliyev canlı efirdə onların övladına yardım edəcəklərini bildirib. Daha sonra cütlüyün harda yaşadığı ilə maraqlanan teleaparıcının sualından sonra onların evlərindən qovulduğu ortaya çıxıb. Belə ki, Süreyya adlı xanım skaliozu olduğu üçün qaynatası tərəfindən evdən qovulduğunu etiraf edib. Ailə qurduqdan bir ay sonra evdən qovulan gəlin həyat yoldaşı ilə birgə evi tərk etmək məcburiyyətində qaldıqlarını açıqlayıb. Toyumuz el adəti ilə olub, bizə elçi gəliblər. Ailə qurduqdan bir ay sonra qaynatam belimdə skaliozun olduğunu bildi. Mənə beli əyri gəlin lazım deyil dedi və bizi evdən qovdu. Həyat yoldaşım məni tək qoymadı, hazırda atamın evində yaşayırıq. Hər işi görürdüm, belim ağrısa da bunu büruzə vermirdim. Hətta hamiləliyimin 5-ci ayında həkimlər xəstəliyimə görə uşağı abort etdirməyi məsləhət görmüşdülər. Onlar dedi ki, bu xəstəliklə uşaq dünyaya gətirmək risklidir. Ölüm təhlükəsi ilə üz-üzə qala bilərsən, amma mən övladımı dünyaya gətirdim. Nəfəs almaqda çətinlik çəkirdim, hamiləliyim çox ağır keçirdi, lakin bunu hiss etdirmirdim. Qadının danışdıqlarına təəccübünü gizlədə bilməyən Zaur Baxşəliyev göz yaşlarına hakim ola bilməyib. Studiyada qonaq olan həkim isə körpə ilə yanaşı anasını da müalicə edəcəyini bildirib.